Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Model Nuridə Əliyeva məşhur Ukrayna kişi jurnalı üçün fotokamera karşısına keçib. Oxu24.com-un məlumatına görə model lüt şəkillər çəkdirib. Kişilər üçün olan dərgidə Nuridə müsahibə də verib. O bildirib ki, kamera karşısına lüt çıxmaq onun üçün büyük zövq və rahatdır. O kayf istəyir.